dağ suyu kəsib yeməyə çəməndə otlayan quzu gözəldir. Neynirəm özgərin qaymağını mən, elimin çörəyi, duzu gözəldir. Çıxar göy qurşağı, naxşa dönər. Gedənlər bir gözəl baxışa dönər. Süzər samalarda yağışa dönər, buludun qarası, dozu gözəldir. Əkərsən, biçərsən, alıb satarsan, hərdən qazanarsan, hərdən batarsan, valla olmayanda rahat yatarsan, pulun var dövlətin azı gözəldir. Günün ömrü qısa qara kimidir, tama sağalmayan yara kimidir. Əmizan, ömür nə boydadır, hara kimidir, əllisi yarıdır, əllisi yarıdır, yüzü gözəldir. Dolanıb seyr etdim Azərbaycanı, gözəl göyçək çağlar Şirvanımdan. Müqəddəs məhəbbətdir onun dörd yanı, ulu övliyalar Şirvanımdan. Qəlbi pak etmək üçün şərdən bəladan, kimi hacdan gələr, kimi babadan. Əlləri üzülməz haqdan, duadan, Allaha bağlılar Şirvanımdadır. Üzü gülər, dosta yada mehriban. Dosta öz süfrəsini ürəklə açar. Simasından dörd tərəfə nur saçar. Ağzı duanlar Şirvanımdadır. Tanış, bir nəslisən, yurdun bu Şirvan. Canım bu obaya, bu elə qurban. Adına qoşsalar yüz belə dastan, tükənməz arzular Şirvanımdadır. Qeyrətli oğullar Şirvanımdadır. Qoy başımı qatın biraz. Dərdi qəmi atın biraz. Nəğmə oxu yatın biraz. Bulaq sənə qurban olub. Səbirsizəm, açıl, açıl. Ümidim ol, yaşıl, yaşıl. Danış görüm, pıçıl, pıçıl. Yarpaq sənə qurban olub. Öz kökündən aralanma. Yaralıya yar olanma. Könlüm kimi yaralanma, qudaq. Sənə qurban olum. Qayaların qardaşımdır. Qartalların sirdaşımdır. Bulaqların göz yaşımdır. Adağ, sənə qurban olum. Aç qəlbini, sir ver mənə. Nə verirsən, tər ver mənə. Bircə qarış yer ver mənə. Torpaq. Uşaq idim, sanırdım ki, doğmaya böyüyəndə solum sağım olacaq. Bilmirdim ki, suyacaq qanıma çoxu dönüm, yadım, yarım olacaq. Ağzısını dalmamışdım zəhərin. Yürüdüm bəllərinə səhərin. Deyirdim ki, göbəyində şəhərin tavlı evi, küllü bağım olacaq. Gönlüm ne zaman uzalığa can attı? Gönlüm ne vaxt uzalığa can attı? Hele bir yol yüreğimi qan attı. Bilirdim ki esas olan qan attı. Qonmaq üçün bin dudağım olacak. Neçə tacı, neçə taxtı yaşadı. Qara günü, qara baxtı yaşadı. Kocalığı zaman vaxtı yaşadım, bundan belə hansı çağım olacaq? Bir mənə dön, bir mənə bax, nə gün deyəm, ay Allah! Nə özümü, nə sözümü sayarlar. Bilmirdim ki, göylə gedən xəyallar yerə dəyib, dağım dağım olacaq. Yerə dəyib, dağım dağım olacaq.
Düşünüp attım otomobil yolunda, talihin sandığınız üstündedi. Səhvlər eləyəndə ümitsiz olma, bəzən əylər də düz üstündədir. Söz üçün danışıb tərpədəndə dil, dediyin hər sözün öz yerini bil. İnsanın kimliyi adında deyil, insanın kimliyi söz üstündədir. Bağına girməmiş, barını dərmə. Dəvət olunmamış, içəri girmə. Hər çörək kəsdiyinə sirrini vermə. Adam var çörəyin diz üstündədir. Hər kəsin öz yerin gəl, saxla yadda. Qardaşım, adını qoru həyatda. Adam var varlığı ayaqlar altında. Adam var varlığı göz üstündədir. Sizi hansı hava üstə köklüyüb? Hər havaya yatılmayan kişilər. Vüqarını bayraq kimi ucaldıb, qala kimi basılmayan kişilər. Xınalıdır dərdimizin kəkili. Ürəyiniz şum yeritə çəkilib. Altdan-altdan yüz oyuna çəkilib, min oyuna qatılmayan kişilər. Qalsız olmur ərənlərin başları. Tanıyıram sizə dəyən daşları. Ağır gündə bircə dəfə qaşları gərilməyən, çatılmayan kişilər. Ömrü günü hədələrin əlində. Yaraların, zədələrin əlində. Zərə dönüb gədələrin əlində hər üzünə atılmayan kişilər. Bu millətə, bu torpağa yarsınız. Kişiliyin yetirdiyi barsınız. Nə yaxşı ki, az da olsa varsınız. Alınmayan, satılmayan kişilər. Yazır ki, ne için çok sevirəm mən öz anamı? Bu barəmdə yazır sinifdə hamı. Bütün sinif yazır. Bütün sinif yazır. Bəs küncdəki o uşağı görmürəm nədən? Niyə vurmur əllərini ağdan qarıya? Kimi çatıb laflaxıra? Kimi yarıya? Qəzəbli, hiddətli qolub cüzbəla, istehzalı təbəssümlə soruşdum bala. Görünür ki, öz ananı çox sevdiyindən bu söhbətdən bir kənara seçilmişsən sən. Uşaq vaxtı gözlərindən məlğul, mülayim, çıltıyla anam yoxdur dedim mənim. Heç anası olmasın. Açıb dərdə sərf elədim. Bir deyil ki, beş deyil ki, 50 yerdə sərf elədim. Gəldi duman sis, oynadım. Üz gözümdə his oynadım. Biraz özüm pis oynadım. Biraz zərdə sərf elədim. Kökə vurdum, himə dəydim. Qan ağladı kimə dəydim. Bir yanıqlı sinə dəydim. Pərdə-pərdə səhv elədim. Körü qırmaq bacarmıram. Söz verdimsə qaçanmıram. Hələ də baş açanmıram. Mən nələrdə səhv elədim. Sönər gedər bu od, bu köz. Sözsüz bir gün hər şey bu söz. Tanrım, mənə bir az da döz. Bəlkə bir də səhv elədim. Əhli Hallar Məclisində Əhli Hallar Məclisində nadana söz verməyib. Gülə-gülə başa keçər, sırtığa üz verməyib. Dəvənin qanadı olsa yıxmadığı dam qalmaz. Abadanı viran qoyar. Bayquşa göz verməyib.
Dərə xəlvət olan yerdə tülkü özün nər bilər. Anlamazın başı çıxmaz, sarı daşı zər bilər. Pendiri dəri saxlayar, arvad qədri nər bilər. Camalına aşiq olub yetənə qız verməyir. Ha çalışır, əbülfətdən uzaq durmur xəstəlik. Gecə gündüz xudamızdan bir sağlam can istərik. Çörək ver çörəkçiyə, birini də üstəlik. Sənətinə xor baxanın haqqını düz verməyir. Çörək ver çörəkçiyə, birini də üstəlik. Sənətinə xor baxanın haqqını düz verməyir. Əzim azadamda, qulamda azadamda. Var dövlət çoxunda var, adamlıq az adamda. Hələ əzizliyir bu fani dünya, xətrinə dəyərlə deyəcəm sənə. Kədəri, qüssəsi, dərdi qurt kimi içini yiyəndə deyəcəm sənə. Fəxr etmə gücünü kimsə öyəndə. Çox qanlar görmüşük qızılləyəndə. Qocalıq qapını bir gün döyəndə, qəddini əyəndə deyəcəm sənə. Fikrət, həqiqəti hər kim ki danır, demək bu dünyada boşa fırlanıb. Boş keçən ömrünə, gününə yanıb, izinə döyəndə deyəcəm sənə, deyəcəm sənə. Düzdən qutarmışam, qara çıxıram. Gəh gedir, gəh gəlir nəfəsim mənim. Dönürəm arxıya, geri baxıram. Qalmayıb heç niyə həvəsim mənim. Əsli qara yerlər, titrədi tellər. Suslu nəğmə deyən o tuti dillər. Aldı ağuşuna apardı illər. Qalmadı bir doğmam, bir kəsim mənim. Deyirdim bu dünya nağıl almadı. Çox niyyətlər tutdum, yerin almadı. Çağırdım hayıma gələn olmadı, özümə çatmadı öz səsim mənim. Babəkəm yazdığım yadigar qalar. Kimsə xatırlayar gözləri dolar. Hər işin axırı bir sonu olar. Görüb götürdüyüm tabəsim mənim. Görüb götürdüyüm tabəsim mənim. Dünyada heç kimi qınama dostum. Vallah qınadığın başına gələr. Nə töksən qazana çömçə çevirər, bir qismət sənin də aşına gələr. Kim istər gözündə kədər doğula? Kim istər sevinci qəlbdə boğula? Kim istər dünyası qəmdən dağla? De görüm, dərd kimin xoşuna gələr? Yazan da Allahdır, pozan da Allah. Allahın işinə qarışmaq günah. Kimisə qınamaq asandı vallah, bu ancaq şeytanın işinə gələr. Dünyada heç kimi qınama dostum. Vallah, qınadığın başına gələr. Çönüllərdən əmbə kimi çağlayan, İnsanları bir-birinə bağlayan və əbədi bu dünyanı saxlayan yaşasın məhəbbət, bir də məhəbbət. Kim deyir ki, fəlakətdir, nəsli o? Ay, onun bir sehirli səsdir o.
dünyanı duymak için bəs qoy yaşasın məhəbbət. Bir də məhəbbət. Sevgisiz çiğ olur, kar olur insan. Sevgisiz taş olur, lar olur insan. Sevəndə bal qalır, bal olur insan. Yaşasın məhəbbət, bir də məhəbbət. Yaşasın məhəbbət, bir də... Bilirsən mi göydə Allah, yerdə sən? Dərd odur ki, bənd olmuşam dərdəsən. Doğru olan bir ayrılıq, bir də sən. Sevgi adlı yalanlara əlvida. Su istədim, alov tapdım, köz tapdım. Ayrılıqlar məni məndən tez tapdı. Namərd dünya bir ağlayan göz tapdı. Yaşı gözdən alanlara əlvida. Sıralın çəkdiyin gül vida olmur. Həsrətdən xəzal ol, öl vida olmur. Əlvida yazmaqla əlvida olmur. Səndən başqa qalanlara əlvida. Sevgi adlı yalanlara əlvida. Zirvəli dağlara qar verən dünya. Vəfasız kəslərə yar verən dünya. Varlıya hər fəsil bar verən dünya. Kasıba çatanda quruyub gedir. Sevincin bizimlə dəyib arası. Çoxalıb ürəyin kədəri yası. Sağ əlin sol ələ yoxdur faydası. Hər kəs öz bağını sunuyub gedir. İstəyir nökər ol, istəyir vəzir. Yaltaqlıq insanın qüruru nəzir. Kişi var başını dik tutub gəzir. Kişi var quyruğun buluyub gedir. İnsanlar fərqlənir öz əməli ilə. Zaman da iş görür fələyin əli ilə. Kimisin aparır öz əcəli ilə, kimisin barmağa doluyub gedir, kimisin barmağa doluyub gedir. Aza gileylənmə, çox azdan olur. Azada şükürdür, çoxa da şükür. Toxun azlığı var, azın toxluğu. Toxa da şükürdür, azada şükür. Bir əl boşalmasa, öbürü dolmaz. Alanı olmasa, qum da satılmaz. Biri dartılmasa, biri atılmaz. Yaya da şükürdü, oxa da şükür. Göyün bulududur, yerdə qar olur. Qar yoxa çıxanda bulaqlar olur. Görürsən, nə olur, yoxdan var olur. Vara da şükürdü, yoxa da şükür. Vara da şükürdü, yoxa da şükür. Şükür. Ayağına toxunmaya, ürəyimə daş gələ. Qüssə kədər səndən qaça, gənc ömrümə kaş gələ. İstəmirəm gözlərinə bircə damla yaş gələ. Uzardıyam, göz yaşını siləmirəm, bağışla. Məsafələr çox uzaqdır, gələmirəm, bağışla. Bilməzdim cavan yaşda ürəyimi dağlaram. Səndən ayrı qəlb evmə yara yaylıq bağlaram. Bilməz idim sənsiliyə dözənmərəm, ağlaram. Göz yaşlarım selə dönüb, siləmirəm, bağışla. Məsafələr çox uzaqdır, gələmirəm, bağışla. Bir ümid də yoxdur daha bağlayasan sabaha. Axı ürək daşdan deyil, necə dözsün qəm aha. Ölüm olsa ölərdim lab. Batmasaq da günaha, ölümdəki qismətdədir. Ölənmirəm, bağışla.
Məsafələr çox uzaqdır, gələmirəm. Bağışla. Aşkar oldu bu sevgimiz, yaşamadı gizlicə. Yadındamı sevənlərə örnək idik biz necə? Qismət deyib biz hər şeylə barışmışdıq sadəcə. Qismət nədən belə oldu? Qismət nədən belə oldu? Biləmirəm, bağışla. Məsafələr çox uzaqdır. Gələmirəm. Gələmirəm, bağışla. Uzaqdıyam, göz yaşını siləmirəm. Bağışla. Bağışla. Biraz səbirli ol. Biraz sakit ol. Bir sözü deyəndə asla deyərlər. İfallı adama, islah adama, insanlıq üzrə usta deyərlər. Üzmə çiçəkləri günün xatirinə. Etmə yoldaşlığı yolun xatirinə. Adama 5 manat pulun xatirinə. Düşməndə deyərlər. Dosta deyərlər. Çox gəldi Tanrıdan səs adamlara. Yenə də olmadı dərf adamlara, çətin adamlara, tərs adamlara, nemes də deyərlər, rus da deyərlər. Qardaş, ürəyə döz demək olmur. Sən gözdə deməklə gözləmək olmur. Hamını dost bilib söz demək olmur. Hamını dost bilib söz demək olmur. Sözü deyəndə də dosta deyərlər. Sözü deyəndə də dosta deyərlər. Övlad olan böyüklərin halına minnət ilə yanacaqsa yanmasın. 30-unda yaxşı yaman qanmayan, 50-sində qanacaqsa, qanmasın. Kül çox olsa alovlanmaz sönər peç. 100 yelpilə əziyyətin gedər heç. Dövran qağam nanəcibi biraz gec rəndəsində yonacaqsa, yonmasın. İnsanlıqdır insanlığı tac edən. Xəsislikdir, paxıllıqdır can didən. Dar günümdə 7 çəpər yan gedən, xoş günümdə anacaqsa, anmasın. Eşən, yüzü haqlayanmaz hər kişi. Can tutanda düzəldəsən gərdişi. Ağzım yerə dəyən vaxtı var quşu, çiynim üstə qonacaqsa, qonmasın. Çiynim üstə qonacaqsa, qonmasın. Baxışımla yaşı dolar ürəyimin yarası. Sənsiz mənə doğma gəlməz dünyanın heç arası. Ağlamaqdan ağarıbdır gözlərimin qarası. Bu sevgi üçün ümid əkdim, əzab dərib gedirəm. İnandığım an yerimdir, səndin duzum çörəyim. Sən su kimi lazımındın, hava kimi gərəyim. Səndən gələn bir xoş sözə möhtac idi ürəyim. Səndən gələn acılara sinə gərib gedirəm. Hansı gülə bənzədim ki, inciməsin çiçəklər. Gözəlliyin qarşısında yoxa çıxar mələhlər. Saçlarının qoxusunu gətirərmi küləhlər. Tellərinə sığal çəkib, çələng hörüb gedirəm. Bu ürəyim hara getsəm səni yada salacaq.
gözüm səni hey gəzəcək, tapmayınca dolacaq. Görən sənin xatirində məndən nələr qalacaq? Görən sənin xatirində məndən nələr qalacaq? Göz yaşımdan yollarına xalı sərib gedirəm. Çox əlləşdim, vüsalına qovuşmadı həsrətim. Saç ağartdım mən yolunda, getdi gücüm, taqətim. Bu yol məhcul olacaqmı, bir də görmək qismətim? Gəl bu dəfə inad etmə, səni görüb gedirəm. Daha sevinc yatdı mənə, bir də qəlbdən gülmərəm. Bu acıyla yıxılsam da yaşayaram, ölmərəm. Ancaq daha heç bir kəsə könül verə bilmərəm. Ürək birdir, mənsə onu sənə verib gedirəm. Ürək birdir, mənsə onu sənə verib gedirəm. Hərdən yaxşının da səhvi olanda yamana deyirik, günah səndədir. Yağış yağmır, toz bürünür aləmi. Umana deyirik, günah səndədir. Yoxdur bu sevginin bəhrəsi barı. Yollar yoxuşludur ömrümüz yarı. Başa salmaqdansa qanmayanları qanana deyirik, günah səndədir. Ay Kərəm, özünü gözdə yağıdan. Başımız açılsın dərddən, ağıdan. Həm Quran insandır, həm də dağıdan. Zamana deyirik, günah səndədir. Zamana deyirik, günah səndədir. Hamı pul qazanır, hamı yaşayır. Hamı bir biçimdə dolanmır axı. Hamının işığı yanır gecələr. Hamının ocağı qalanmır axı. Axı, kim bilir ki kimin dərdinə? Axı, kim şərikdir kimin dərdinə? Adamın doğması dəyir qəlbinə. Könül yad sözüylə bulanmır axı. İllər yaxamızdan çəkib aparır. Dərdi sinəmizə əkib aparır. Hər gedən bir kərpic söküb aparır. Ömür boş-boşuna talanmır axı. Yaxşı bax, yaxşı gör, heç nə sir deyil. Hamı bir görünür, hamı bir deyil. Onu mən demirəm, atalar deyil. Söyüd də badama calanmır axı. Razi, yaz bitməsin yazmaq əvəsin. Ağırdır özü üçün yükü hər kəsin. Bağa su gəlmirsə bağban neynəsin? Güllər gözyaşıyla sulanmır axı. Bağa su gəlmirsə bağban neynəsin? Güllər gözyaşıyla sulanmır axı. Bir bax qocalardan gen duran canım, gəldi qocalara danışdı. Paho! Könül unutmamış hələ sevməyi. Çiçək qoxlamağı dönsə dərməyi. Dünəndə bir gözəl bilmirəm nəyi, mənlə nəmi deyib soruşdu. Paho! Kəhizdən yapışdı yorğun qolundan. Kəhsevdə çaşdırdı məni yolundan. Bu qədər qəm kədər qeyni qalımla bir ömrə nətər sığışdım. Paho! Azı el üstümdən əsdiksə, əsdi. Günlər bir-birini qovdu, tələsdi. Həyacan əvəzdi, təlaş əvəzdi. Saçıma qar yağıb, əmin, tağışdı. Tağ başında qar üstünə qar gələr, kireylə məksirbələrə ağar gələr. Hər nə geysən vücuduma dar gələr, bu darlığa dözmək olmaz. Əzəl gündən dünya yalan dünyadır, baha satan, ucuz alan dünyadır.
arzularım nakam kalan dünyada dağlarını düzmeye olur əziz. Kaş ki dünyaya namertliğin ataydı. Kalbim bir an isteğine çataydı. Yaşamağım göz yaşını haraydı. Göz yaşında üzme olur əziz. Hamı bir biçimde yarandır lala. Birimiz eləy, birimiz belə. Əlindən qutaran olmuyor fələk, kəsib bədbərəni gədiyi dünya. Yaşam, zalımın, namərdin yüzünü yedi. Axırda çoxları sözünü yedi. Neçə hökmüdarın özünü yedi, sözdə dürmək kimi yediyi dünya. Yaşa, yaşa. Güzel, duy dərin, fikirləş dərin. Kim tutub saxlayıb ömrün təkərin? Allahdan Allahlıq istəyənlərin çox verir əlinə düdüyü dünya. Çox yaşa, əziz ol həmişə. Ənəsə sağdaş yazır ki, deyirəm qoy başım salamat olsun. Vaxt olur dar boyda sözlər keçirəm. Yazdığım Allah'a amanat olsun, ona təpilirəm. Közler keçirəm. Zora arxalanmaq düz vərdiş deyil. Dəyişim zamanı, o gərdiş deyil. Nadanla yol getmək asan iş deyil. Dərinə çəkmirəm. Üzlər keçirəm. Qazancım nədir ki dəfnə yatıram? Kəmkəsin içində itib batıram. Allah ömür verir, biraz oturam, arxada qalanı gözdən keçirəm. Qərb olum, axıram, selə vaxt olur. Dizəcəm, batıram, lilə vaxt olur. Əlacım kəsilir, elə vaxt olur, doğrumu danıram, düzdən keçirəm. Dördala çapacaq kəhərim yoxdur. Siz deyən təmkinin, təhərin yoxdur. Yorğun əlövsətəm, hünərim yoxdur. Aparam bu ömrü yüzdən keçirəm. Dağ başında qar üstünə qar gələr. Gileylənmək zirvələrə ar gələr. Hər nə geysən vücuduma dar gələr. Bu darlığa dözmək olmur, əzizim. Əzəl gündən dünya yalan dünyadır. Baha satan, ucuz alan dünyadır. Arzuları nakam qalan dünyadır. Dağlanı düzmək olmur, əzizim. Dalğalara yalvarmaqdan bezmişəm. Hönkürməkdən, ağlamaqdan bezmişəm. Səndən ayrı yaşamaqdan bezmişəm. El obadan bezmək olmur, əzizim. Heç bilməzdim daşım belə ağırdı. Bəxtim belə biçarədir, fağırdı. Gedəcəm, göylər məni çağırdı. Daha yerdə gəzmək olmur, əzizim. Deyir bu qədim Şamaxı, bu qədim Şirvan. Bu qədim Şamaxı, bu qədim Şirvan. Baxçası bağlıdır Azərbaycanın. Sənət gülçəsidir, söz sərrafıdır, şair yığınağıdır Azərbaycanın. Hikmət dəryasıdır adi bir çoban. Şirvanın çobanı da hikmət dəryasındadır. Deyir hikmət dəryasıdır adi bir çoban. Dindirsən danışar dinər mehriban. Bugünkü Şamaxı, bugünkü Şirvan qədim paytaxtıdır Azərbaycan. Cümə məhsudunə kim olub zəmlar? Nəsildən nəsilə qalıb yadigar. Şamaxı üzümündə günəş rəngi var, səfalı çağıdır Azərbaycanın. Al qayıt, Şirvanın gücü biləkdə, əbədi yurt salıb eşqi ürəkdə, Şirvan şəriyyatda mərdanəlikdə sönməz ocağıdır Azərbaycanın. Bu qədim Şamaxı, bu qədim Şirvan, bahçası bağlıdır Azərbaycanın. Sənət köncəsidir, söz sərrafıdır, şair yığınağıdır Azərbaycanın. Hikmət dəryasıdır, adı bir çoban. Dindirsən, danışar, dinər mehriban. Bugünkü Şamaxı, bugünkü Şirvan, qədim paytaxtıdır Azərbaycanın. Cümə məhsudunə kim olub uzaq var? Nəsə
nesilden nesile kalıp yadigar. Şirvan üzümünde güneş rengi var. Safa çağdır Azerbaycan'ın. Köylere uzanan bir kulu dağı. Kesilmir üstünden gelen konağı. Torpallar içinde Şirvan torpağı. Kızıl bayrağıdır Azerbaycan'ın. Babam Seyyid Musa, Cenk Seyyid Azim. Bu yurtta defne oldu küçüldü bizim. Yalçın kayaları hak eden izin. Elvan boyağıdır Azerbaycan'ın. Al gayet, Şirvan'ı